Sürdüğün maşın neçədir? 50 min manat. Azərbaycandan almısınız? Amerikadan gətirmişəm. Motor? 3 turbo. Yüzə nə yandırır? 10. Neçənci ildə almısınız? 2 il bundan qabaq. Əmirəli. Nəysən abi? Əmirəli yox, bura. Əmirəli. Sən saxta izləyicisən. Neçənci il maşındır? 2014. Maşın sizi qane eləyir? Elə üç sürəm də qardaşım. Maşını nəsə quraşdırmısınız? O nə deməkdir axı? Nəsə əlavə etmisiniz maşına? O daha ondan.